Qeyd etdiniz ki, taksi sürücüləri narahat olurlar. Yəni, daha nigarançılıq o tərəfdən idi ki, qiymətlər bazarda süni şəkildə azaldılır. Bu da onların fəaliyyətinə pis təsir göstərir. Bəs indi eyni, məsələn, qiymət olsa tarif sistemində, vahid tarif sistemi tətbiq edilsə, tələbat necə olacaq bazarda? Kifayət qədər olar mı? Mən belə bir nümunə çəkim. Bilmirəm, rastlanmışsınız yoxsa yox. Bizim Bakı Nəqliyyat Agentliyinin ölkə rəhbərliyinin tapşırığına əsasən Bakı şəhərinə, paytaxtımıza gətirdiyi yeni avtobusların arxasında belə bir işarə var. Bir avtobusun arxasında onlarla minik avtomobillərin, fərdi nəqliyyat avtomobilləri düzülüb. Yəni, bu onu göstərir ki, bir avtobus bu günləri həqiqətən böyük bir kütləni daşımaq imkanı varsa, bu yolda həddindən artıq böyük kütlənin, yəni nəqliyyat vasitələrinin axınının qarşısını alacaq ki, bu da yolda yol infrastrukturunun təkmilləşdirilməsinə xidmət eləmiş olacaq. Bilirsiniz, taksi qiymətləri bu günləri o həddə enib ki, hətta avtobus qiymətlərini az qala bərabərləşib. Yəni, bu belə olmalı deyil. Siz də bilirsiniz ki, bu taksidən istifadə etmək, necə ki, əvvəlki dönəmdə olduğu kimi, müəyyən imkanlara bağlı olan bir şeydir. Yəni, taksidən yararlanmaq olar, amma bunu gündəlik nəqliyyat vasitəsinə çevirmək və daimi nəqliyyat vasitəsinə çevirmək, yəni, biraz düzgün deyil. Yəni, bunun üçün müntəzəm sərnişin daşıma mövcuddur.